Panik atak bir vəziyyətdir, diaqnoz deyil. Sadəcə olaraq özün necə bir üzə verir? Ölüm qorxusu ilə yadlaşma, əldə ayaqda uyuşma, baş gicəllənmə, bəzi hallarda bulanıq görmə kimi, nəfəs darlığı kimi, infarkt və yaxud da ki, insult keçirirmiş kimi insan özünü hiss edə bilər. Bu zaman adətən buna səbəb 6 ay, 1 il öncə keçirdiyimiz stresslər də ola bilər və bu təkrarlandıqca artıq panik pozuntuya gətirib çıxarda bilər. Panik pozuntunun həyati təhlükəsi yoxdur.